Koy yere sormayın onu. Koy yere koy. Ha. El yanar. Çorabalar da keçir. Ha gel. Böyle götürdün elin yanar. Ha sormayın onu. Can. Can cennet. 40 tane de yufak. 40 tane de yufak. Sen de verene kurban olurum. Hoş canım siz anne. Hoş canım. Nene burada. Ne var ne? Hadi. Nene diyen dillerinize neneler kurban. Hoş geldiniz. Hatanız alarım. Ay benim güzel babalarım. Allah sizi korusun. Sağ ol. Allah razı olsun. Allah ülkemizi korusun. Sağ ol. Azerbaycan halkını korusun. Bizim büyük prezidentimizi korusun. Bizim üstümüzden eksik eləməsin. Bütün Türk halkımı korusun. Pakistan halkımı korusun. Allah hamınız o bir Allah'ım. Bax belə gülə gülə çıxarsın bizim qarşımıza. Sizi doğan anaların qabağında baş əyirəm. Sizi doğan anaların alnından öpürəm. Allah Xudavəndi Kərim Allah bizim saldatlarımızı heç yerdə peşiman eləməsin. Amin. Həməşə gözəl görün sizi. Gözəl günlərə çıxasınız. Allah Taala bizim Ağdamı bizə qaytarıb verən balaları özü öz pənahında qorusun. Amin. Şəhidlərimizə rəhmət eləsin. Amin. Allah verdi Bağırovada Allah qəni qəni rəhmət eləsin. Gözəl oğlanımızdır o da. Allah Taala bizim ən gözəl, ən gözəl günlərimizi qarşımıza çıxartsın indən sonra. Amin. Deyirəm ay doğsun, aydın olsun. Sağ. Doğduqca aydın olsun. Ağzım gözün aydın olsun. Qayıtdım sənə ay Ağdam. Sağ, bax hal-hazırda dəyərlidir də Samay nənə ayağını Ağdam torpağına qoyubdu. Bəli, bəli. İllərdir bu torpaqdan. Canım qurban. Həsrətin çəkibdi. O torpağa canım qurban. Mənim balalarım. Mən sizi ki belə şux görürəm, gözəl görürəm. Mən fəxr eləyirəm ki analar gör nə gözəl balalar doğurub dünyaya gətiribdi. O anaların başına dönüm mən. Ay mənim balalarım, mən sizə güvənmişəm. Azərbaycan sizə güvənibdi. 30 illik həsrətə son qoydunuz. Allah sizi qorusun. Allah sizi cümlə cahanımı, Türkiyəmi, Pakistanımı, bütün xalqımı, bütün Azərbaycan millətimin göz aydını olsun. Allah var eləsin. Allah mənim Elşən balama da dəyməsin. Büyük xahiş eləmişəm ona. Sizi var eləsin. Aynı. Çox sağ olun. Var olun. Əziz olun sizi. Mən balalarım, mən sizə bir təşəkkür. Qarabağ aşı gətirmişəm çoxdan. Allah sağ olsun, sağ eləsin. Allah haqqı bax özümdən başqa bir insanın əli də dəyib. Əllərinizə sağ olun. Əllərinizə sağ olun. Allah var. Öz əlimlə qazandınız sənə qurban. Mən səni öpməliyəm. Mən sənin əllərindən öpməliyəm. Borcumuz Allah eləməsin. Eləmirəm. Qadan alaram sizin. Sizi o qədər sevirəm, o qədər çox istəyirəm ki, istəyərdim bu saat uzanam sizin ayaqlarınızın altına. Ay çox arzu eləmişdim ki, Ağdama mən gedim. Çox. O günü ki Allah mənə qismət eləyib, Elşən də bu gün məni bura gətirib. Allah balasın saxlasın. Ömrün uzun eləsin. Allah Taala heç vaxt onu darda qoymasın. Mənim ki sözümü eşitdi. Yerə salmadı. Mən çox təşəkkür edirəm. Çox sağ ol. Samay nənə çox sağ ol. Qadasın al. Gəlin Samay nənə gəlib. Bu bayrağa qurban olun. Bu bayrağa qurban olun mən. Bizi ki belə yaşatdı, biri siki gətirdi, çıxartdı bax bu yerə ha. Mənim ayağım Ağdam torpağındadırsa, mənim qəbrim də Ağdam torpağında olacaqdı inşallah.